Mən 2 il bundan öncə tüm gazetlərimizə bugün indi vətənpərvərlikdən hamıdan danışan demişəm ki, 3-cü səhifədə yazın, Qarabağı unutma. Sonra dedim ki, Dağlıq Qarabağ Respublikasının adını çəkməyin, dırnaq arasını da demir. Yazın, siparatçı rejim, işğalçı rejim. Gözün aydın anar, Qarabağı nəinki unutmadıq, hətta işğaldan azad etdik. Separatçı rejimin varlığına da son qoyduq. Sağ olsaydın, indi daha ürəkdən gülərdin. Təkcə Bakılı olanlar deyil, bütövlükdə Azərbaycan oğulları əsrin çempionu olmağı bacardı. İndi biz daha şən və hazır cavabıq. Sənin güldürərək məğlub etdiyin Ermənistan komandasını biz də gülünc günə qoyduq. Sənin ürəyin 40 il, bizim ürəyimiz isə 44 gün döyündü. Ürəkdən güldürmək və ürəkdən ağlatmaq hər adama nəsib olmur. Anar Məmmədxanov müxtəlif qütblərdə yerləşən kədər və sevinç gözyaşlarının ekvatorunda yerləşirdi. Anar həqiqətlərin satirik, yumoristik və birbaşa ifadəsi idi. 20-ci əsrin çempionu olan komanda 23 aprel 2011-ci il tarixində kapitanını itirdi. Anar Məmmədxanov bununla da özünün ən son və acı zarafatını etdi. Oyunda gözünü yuman insan digərlərini axtarmağa başlayır və çox vaxt tapır. Həyatda isə hər şey əksinədir. Anar Məmmədxanov gözlərini yuman andan onu heç kim tapa bilmədi.